Hər kəsə salam uşaqlar. Hər birinizi xoş gördük. Mən yenə də Alex. Bir məlumat istədim sizinlə bölüşüm. Neçə vaxtdır ki, platformada aktiv deyiləm, uzaqlaşmışam, kənarlaşmışam. Onun üçün də bu yaxın zamanlarda inşallah ki, qayıdırıq. Yeni treklərlə, yeni postlarla, yeni canlılar olacaq inşallah ki. Hər kəsi gözləyəcəm. Artıq məncə bu qədər fasilədən sonra qayıtmaq vaxtıdır. Çünki cavab veriləsi insanlar çoxdur. Öz, yəni sferamdan danışıram ki, bəs mənim yoxluğumdan, bu qədər çəkilib getməyimdən biraz istifadə elədilər falan. Qayıdıb məncə onlara cavab vermək lazımdır. Yeni treklərlə, diss, hər bir şey. Yəni musiqim də biraz aqressiv ola bilər. Bunu da deyim, nəzərinizə çatdırım. Belə. Qayıdırıq.